Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Haber verdiğimiz kimi sosyal şəbəkə fenomeni Taha Duymaz'ın ötən gün dağıntılar altından cəsədi çıxarılıb. Akşam az haber verir ki, müğənni Günel Zeynalova onunla bağlı paylaşım ederek qohumlarına söz atıb. Allah sənə rəhmət eləsin, kardeşim. Sənin adından istifadə edib başqa fikir formalaşdıran qohumlarının günahını Allah bağışlasın, deyə Günel paylaşımında bildirib. Qeyd edək ki, Türk mediası Tahanın bacısının onun ölüm xəbərini uzun müddət gizlədib. Instagram'da izleyici sayı toplamağa çalıştığını yazmışdı.